müşahidə kameralarından danışacağıq. Mağazalarda, ictimai yerlərdə, avtobuslarda, küçədə müşahidə kameralarını görür. Bəlkə də gün ərzində onlarla müşahidə kamerasının qarşısından keçirik. Sizcə bu müşahidə kameraları harada quraşdırıla bilər, harada quraşdırıla bilməz və niyəsi? Araşdırdıq. Çünki bu məsələ ilə bağlı bir müddət əvvəl paytaxtda bir xəbər yayıldı ki, mağazalardan birində geyinib soyunma yerinə kamera yerləşdirilib və bundan sonra da biz bu məsələni gündəmə gətirmək istədik. Belə şeylərə icazə varmı, olarmı ümumiyyətlə belə bir addım atmaq? Baxaq. Ticarət mərkəzlərində müşahidə kameralarının olmasını hamımız aidi qarşılayırıq. Amma Bakıdakı məşhur geyim dükanlarının birində quraşdırılan kamera müzakirə mövzusuna çevrilib. Şikayətçi iddia edir ki, bu müşahidə kamerası soyunub geyinmə kabinəsini çəkir və bundan narahatlıq keçirir. Mütəxəssislərin sözlərinə görə təhlükəsizlik kameralarının quraşdırılması qanunvericiliklə tənzimlənmir. Lakin digər qüvvədə olan qanunverici aktların hüdudlarını keçmək olmaz. Əsasən sanitar qovşaqlarda, soyunub geyinmə otaqlarında kameranı quraşdırarkən digər qonşu obyektlərin ərazisini, onların belə deyək, şəxsinə aid olan əmlakını, yəni bunları çəkmək, qeydə almaq təbii ki, qanunla yol verilməzdir. Təbii ki, belə yerlərdə, ictimai müəssisələrdə belə kameraların quraşdırılması qanuna ziddir. Çünki bu insanların şərəf və ləyaqətinə, şəxsi həyatına müdaxilə kimi qiymətləndirilə bilər və bunun nəticəsi olaraq da həmin o kameranın quraşdırılmış insanlar həm inzibati, həm mülki məsuliyyətə, hətta cinayət məsuliyyətinə belə cəlb oluna bilərlər. Özəl xidmət göstərən müəssisələrdə, istirahət mərkəzlərinin, idman zallarının geyinib soyunma otaqlarında və yaxud da elə idman otağında müşahidə kamerasının quraşdırılması isə yalnız buradan istifadə edənlərin rəyi nəzərə alınmaqla edilə bilər. Təbii ki, mütləq əgər hər hansı həmin müəssisədən, müəssisənin xidmətlərindən istifadə etməyə gedən insanla ki, müqavilə bağlanılır da, bilirsiniz, bu hamısı müqavilənin tənzimləndə, həmin müqavilənin şərtlərində bu göstərilməlidir. Önəmli məsələlərdən biri də müşahidə kameraları ilə xəbərdarlıq elanlarının vurulmasıdır. Qaydalara görə, əgər hər hansı obyektdə kamera varsa, vətəndaşlar bundan məlumatlı olmalıdırlar. Şəhərimizdə demək olar ki, addım başı təhlükəsizlik kameralarına rast gəlirik. Küçədə gəzərkən, parklarda, həm özəl, həm də dövlət müəssisələrində. Lakin çox az yerdə kamera olması ilə bağlı xəbərdarlıq lövhəsi var. Elə biz də gün ərzində şəhərin müxtəlif yerlərində olduq. Amma belə bir xəbərdarlıq lövhəsi ilə qarşılaşmadıq. Bəziləri kameralarla bağlı belə xəbərdarlığı vacib hesab etsələr də, bunun lazımsız olduğunu düşünənlər də az deyil. Sizcə məlumat lövhəsi olmalıdırmı ki, yəni burada kamera var? Olmalıdır. Elə adamlar var ki, məsələn, özün yaxşı yaparsın. Məncə ona da ehtiyac yoxdur. Yəni, bu elə kim necədirsə elə də düşsün və lazım olanda haqqında tədbir görmək mümkün olsun. Xəbərdarlıq eləyən sonra oğru da biləcək, burada kamera var, oğurluq eləmişik. Xəbərdarlığın əhəmiyyəti, yəni əgər kimsə istəmirsə ki, ona aid olan belə deyək, şəxsi belə deyək, istər görünüşü, istər əlində olan hər hansı bir avadanlıq istəmirsə ki, məsələn, nəzarət kamerasına düşsün, həmin obyektə getməyə, oradan istifadə etməyə bilər. Etik cəhətdən də soyunub geyim otaqlarına kamera quraşdırılması və xəbərsiz görüntü əldə edilməsi düzgün deyil. Bunu edənləri isə qanunvericiliklə yanaşı cəmiyyətin qınağı da cəzalandırmalıdır.